Müğənni Sevil Sevinç Səfərova bacıları şəxsi həyatları və ad günləri ilə bağlı sualları cavablandırıblar. Əkizlər bu haqda 7 canlı proqramında deyiblər. Bacılar bildirib ki, ad günündə xınayaxtı edəcəklər. Başa düşürük, 31 yaşımız var, ailə həyatı qurmalıyıq. Ağılsız deyilik ki, yaxşı talihə təpik ataq. Allah qismət etsin. Atam rəhmətə gedəndən sonra ad günü keçirməmişik. Ancaq özümüz, ailəvi dostlarımız yığışmışıq. Noyabrın 15-də qızlarla toplaşacaq. Ad günündə qızlarla birlikdə xınayaxtı mərasimi keçirəcəyik. Proqramın aparıcısı Vüsalə Əlizadə isə ad günü altında xınayaxtı edirlər sözlərini qeyd edib.